Eləcə də asiliklər özündən sonra başqa bir asiliklər doğur. Bununla hətta insan o qədər o asilikləri eləyir ki, o asiliklərdən ayrıla bilmir. O ayrılmaq ona çətin gəlir. Sələflərdən bəziləri demişdilər ki, günahların aqibəti ondan sonra gələn günahdır. Xeyir işlərin mükafatı isə ondan sonra gələn xeyir işlərdir. Bu bir domino daşlarına bənzəyir. Ard-arda düzülmüş domino daşlarına bənzəyir. Ondan birini yıxsan, tək özü yıxılacaq. Yox, o birisinə deyəcək, onu da yıxacaq. O da o birisinə, o da o birisinə günahlar hələdir. Necə ki, hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, sizi kiçik günahlardan çəkindirirəm. Çünki o insanın üzərində o qədər toplaşar, xırda-xırda o qədər toplaşar, hətta insanı həlak eləyər. Yəni, insanı həlak eləyənə kimi toplaşar. Günahın kiçiliyinə, böyüklüyünə baxma. Bax ki, sən o günahı kimə qarşı eləyirsən, kimə eləyirsən. Sən aləmlərin Rəbbinə qarşı çıxırsan bu günahla.